Arxan, dayağım xilas yarımdır. Polad iradəsi dağ viqarımdır. O, mənim qəhraman icid oğlumdur. Vermədi yağıya vətən torpağın. Nə qədər böyükdür xidməti onun. Torpağı baş tacı, sərvəti onun. Tərifə layiqdir qeyrəti onun. Dastanlar deyilir icid marifə. İşıq saçar xudan açılar hava. Qurtarar bu savaş, qurtarar bu dava. Qaydar torpağına, gülər el, oba. Analar ağlamaz, ay şəhid balam. Analar ağlamaz, ay şəhid balam.